Xəstəmiz Cəfərov Rafiq bizə müraciət eləyəndə həssiz dərəcədə hərəkət məhdudluğu, əzəllərdə rigid və donuqluq vəziyyəti var idi. Xəstə çox asta addımlarla içəri girdi öz qohumlarının müşahidə ilə və məlum oldu ki, 4 ildir Parkinson xəstəliyindən əziyyət çəkir. Baxmayaraq, antiparkinson dərmanlarını qəbul eləyir, tədricən donuqluq, rigidlik bir qədər də artıb. Bizə müraciət edəndə biz xəstəmizi qaranlıq sahəli mikroskopiyadan keçirərək onun qanında olan keyfiyyəti dəyərləndirdik və bundan sonra biotənzimləyici müalicəyə başladıq. Aparılan drenaj detoksikasiya nəticəsində xəstəmizin qaraciyərində olan toksiki məhsullar, bağırsaqlarda məskunlaşmış zəhərli maddələr orqanizmdən xaric edildi və xəstəyə biotənzimləyici müalicə metodlarından olan homosiniatriya, nevral terapiya və bir də osteopatik müalicə nəticəsində xəstəmizdə çox böyük bir uğurlar əldə etdik. Belə ki, xəstəmizin yerişi düzəldi, addımları yeniləndi, xəstə stoldan oturub dura bilmirdi, çox sərbəst oturub durmağa başladı, yoldaşının dediyinə görə səhərəcən xəstə yatmırdı, gecə dəfələrlə yoldaşını da oyadırdı və ayaq yoluna gedirdi. Bu simptomların hamısı keçdi, xəstə normal yuxu rejiminə düşdü və özündə ruh yüksəkliyi hiss edədi. Bununla yanaşı biz həm də antiparkinson dərmanların da gündəlik miqdarını azaltmış olduq və xəstəmiz indi çox sevinir, çünki özünü idarə eləyə bilir, yemək yeyə bilmirdi, yoldaşı tərəfindən yedizdirilirdi, sərbəst öz yeməyini yeyə bilir, öz işinə məşğul ola bilir, yəni gündəlik öz tələbatını ödəyə bilir və biz də çox sevinirik ki, bioloji tənzimləyici terapiya nəticəsində xəstəmizdə belə bir uğura nail ola bildik və xəstəmiz sərbəst öz işi ilə məşğul ola bilir. Arxadan fikir verirsən, əzəldi. Profil görünüşünü çəkirsiniz, profil görünüşü. Onu aşağı əyilir, baş aşağı, qabağa əyilir. Oradasın, bakım hissəsini qalmadan. Baş da aşağıdadır, boyunca arası. Belədir. Çox. Məsələ tonusu əvvəlkindən yumuşalıb. Qabağa çıxı çətin olur.